Zembil Göl. Adı da maraqlıdır. Üç sözün, fərqli sözün, fərqli dildəki sözlərin birləşməsindən əmələ gəlmiş bir göl adıdır. Əm, bil, göl. Əm ərəb sözü olub, bəlkə də ərəb dilini bilən dostlar daha yaxşı bilər. Cəmaat, millət, xalq, bəlkə o məna verir. Ümmə, əmmə, bəlkə o sözlər də oradan eyni kökdən gəlir. Bil, tat dilində olan bir sözdür. Tat dilində bataqlıq mənasını verir. Tat dilində bataqlıq. Göl də bizim Azərbaycan dilimizdəki göl. Yəni, cəmaatə məxsus xas olan bir yer. Yəni, buranın xalqına, cəmaatına məxsus olan bir göl. Həm bil, göl.